Sözünə Quran-ı Kərimin mübarək Yasin surəsinin 68-ci ayəsində başlayır. Allah Teala buyurur: "Və men nuammirhu nunkisu fil xalq əfəla yaqilun." Hər kəs cavanlıq, qocalıq, qadınlıq, kişi bilir ki, qocalıq qaçılmaz, tanınmaz real bir faktdır. İndi gördüyümüz bu yaşlı insanlar zamanında cavan oldular. Bir cavanlar da zaman keçsə, ömürdən vəfat olsa, o yaşlılar tək olacaq. Bizimlə vaxtikən bir arada, bir səhvdə, bir məsciddə namaz qılanlardan indi aramızda olmayanlar var. Bir vaxt olacaq, sən də, mən də onların biri olacaq. Demək, yenilməz qüvvət, qüdrət sahibi olan Uca Allah, kainatın nizam və intizamında dünyaya gələndə insan onun qaydaya ehtiyacının olduğunu və zamanla güclərin, qüdrətlərin və gücünün, qüdrətinin əlindən getdiyini bizə göstərir. Əslində, qocalıq acizlik deyil. Qocalıq, belə deyək, eldini desi, zənglik deyil, zillət deyil. Ucalıq və hörmət, vüqar və başqalarının da imtihanı alır.